Hamını salamlayıram, mən Gülyə Mehra, sevimli dad kanalıma xoş gəlmisiniz. Mən bugün çiğ semiçkanın evdə necə dadlı və ləzzətli yanmadan qızardılmasının qaydasını sizlərlə paylaşacağam. Mən həmişə tez-tez bazardan alıram semiçka və qızardıram. Qonaq zad gələndə baldızlarım ortaya qoyuram ki, başımızı biraz qataq. Hamı da deyir ki, necə edirsən ki, belə orta nə yanmır, nə də çiğ qalmır, həm də ki, ləzzətli olur. Mən də hamıya demişəm necə etdiyimi. Bugün burada götürmüşəm mən biraz çiğ simiçka, bazardan almışam. Sonra bizə duz lazım olacaq və duruyaq. İlk öncə semiçkaları axar suyun altından keçiririk, yaxşı-yaxşı yuyuruq. Mən semiçkaları nə üçün yuyuram? Çünki bazarda özünüz də görürsünüz, keçmiş toz torpaq olur, hərə əl vurur, nə bilim, qıramına da yolun şəhərin tozu zadır. Ona görə də mən alanda həmişə semiçkanı bu qaydada yuyuram. Və semiçkanı da yuduqdan sonra belə suyunu süzürük ki, biraz sular çəkilsin və tavanı qoyuruq qızır. Qızdıqdan sonra semiçkanı sulu-sulu tavanın üzərinə əlavə edirik. Və tez-tez sulu semiçkaları o yan-buyan qarışdırırıq ki, yanmasın semiçkalar. Eyni qaydada hər bir tərəfi qızarsın. Onda qeyd edim ki, qazın temperaturunu çox yuxarı etməyin, orta elə bir xodda olsun ki, semiçkalar həzin-həzin bişsin. Və bir qədərdən sonra görəcəksiniz, semiçkaların suyu quruyubdur, artıq heç biri nəm deyil, yoxlayın. Əgər nəm deyilsə, ondan sonra da bir az da qovurun semiçkaları, çox elə bir ki, bişməyə qoymayın. Bir az çiğ tər olmalıdır. Çünki sonradan biz bunun altını söndürüb qəzetə bükəcəyin və yaxud da kağıza. Orada öz istisinə, yəni bişəcəkdir də. Ona görə də çox lazım deyil qovurmaq. Mən artıq qazın altını söndürdüm. İndi isə isti-isti mən bükəcəm semiçkaları bir qəzetə və yaxud da kağıza. Belə bir kağız götürürük və yaxud da qəzet. Və yaxşı-yaxşı bükürük. Bükdükdən sonra kənarda gözləyirik ki, semiçka kağızın içərisində həm bir az da qızartın, həm də ki, artıq bir qədər keçdi, bizim semiçkalarımız da soyudu. Mən qəzetdən çıxartdım, hansı bir boş qaba töktüm. İndi biz nə edirik? Götürürük yağı, duru yağı və bir az yağ əlavə edirik. Onu da deyim ki, birbaşa belə tökməyin, çünki yağını artıq dərəcədə çox edə bilərsiniz. Məsləhət görərdim ki, yağı bir qırıq qapağa tökün və sonra semiçkaya əlavə edin. Və yaxşı-yaxşı qarışdırırıq. Çox yağı etməyin, çünki sonra yağ tamı verəcək və yeyə bilməyəcəksiniz. Yaxşı-yaxşı qarışdırdıqdan sonra zövqə görə duz əlavə edirik. Məndə xırda duzdur. Xırda duzdan lap yaxşı olur. Və yenidən qarışdırırıq. Budur artıq bizim də semiçkalarımız artıq hazırdır. Çox ləzzətli, çox dadlı. Mağazadakılar kimi duzlu və ləzzətlidir. Çox qızarmadı.
yuyanda, həm də ki, duzluyub yağlayanda və yaxud da kağıza pükəndə semiçka çox ləzzətli olur və dadlı olur. Yəni həzin-həzin bişir də. Amma birbaşa qazda qızardanda ya yanır, ya da ki, çiy qalır. Amma qəzetə bükəndə və yaxud da kağıza bükəndə başqa bir tam olur və xırtıltılı olur da. Yerkən ətri də gəlçək olur, bir də çırtıllayır.